bir neçə ildir ki, hərbi hospitalın yaxınlığında Papanin deyilən ərazidə metro stansiyası tikilir. Burada fəhlələr tikindi işlərini davam elətdirirlər. Metro stansiyasının keçidləri hazırlanır, tunel çəkilir. Yeni metro stansiya 3 hektar ərazidə inşa olunur. Bu metro stansiyanın digərlərindən fərqi odur ki, platformanın uzunluğu 144 metr nəzərdə tutulub. Adı məlum olmayan, hələlik şərti adı B3 olan yeni metro stansiyada 17 eskalator və 3 lift olacaq. Liftlər fiziki məhdudiyyətli şəxslər üçün nəzərdə tutulub. İlk olaraq 5 vaqonluq qatarlar xəttə buraxılacaq. Sonradan isə 7 vaqonluq qatarlar sərnişinlərə xidmət edəcək. 2012-ci ildən ikincisinə başlanan metro stansiyanın nə vaxt açılacağını gəlincə, metropoliten rəsmisi Nəsimi Paşayev bunları dedi. Bənövşəyə xəttinin 3-cü stansiyası, yəni Papanin adlandığımız ərazidə Ceyhun Səlimov küçəsindəki stansiyanın tikintisində bir sürətlənmə var. Bu il artıq istifadəyə verilə bilməyəcək, amma növbəti ildə planlaşdırılmışdır ki, həmin B3 şərti olaraq B3 olan stansiyamızı sərnişinlərin istifadəsinə verək. Bakının metro xətlərində baş verəcək ən maraqlı dəyişikliklər Bənövşəyə xəttinin ilk stansiyası Bakı Beynəlxalq Avtovağzalıdır.